Lan aman her sigaretin. Bunu ancaq çubuqla qaldırıb suyun o tərəfə döyünür. Başqa desə salafan aparaq üstündən salafan çəkək üstlə qarağlarından bağlayaq. Bu balacada həm də bunu demirəm ha. Belə bildim bunu biləsiz ona görə qaçdı. Düzünə uçarmış da sən qalacaqsan. Bunu içində. Ha, bax, bax. Salam olsun qardaş. Sifətin sonra çıxaq görsünlər də. Biraz sürpriz elə. Ha. Sonra. Söhbət elə deyəcəm. Söhbət elə. Elə sən elə. Oy bilə. Heç nə gözəl torpaqlardan yox, qar yağır. Buna bax, bu vaxt gəldi. Bir də deyirlər. İki qovan kimi olar, qov oturur. Həmd olsun Allah. Ora getsəm internetdəcək. Gözəlliyi göstərim nə bu millətə. Əsas niyə Volqanı göstərim? Ha, Volqa heçə Volqanı görüblər. Allah razı olsun qardaşlar, Allahımız var eləsin. Həmd olsun Allaha, gözəlliyə baxın, dağlara. Baxın. Oradan dəvələyək onu qədim. Gəlin. Nə oldu? Bu bizim peçimizdir. Samavarımızdır. Qadana modundan tıxı olar. Sifətin sonra çıxat görsünlər də. Biraz sürpriz elə. Nə deyirsən? Çabısı basıqa alın. Elə yaxşı da ağılı sənə necə çizdir. Burda nə soldu? Vay, mən görsən. Bu üzgür hamımızdır. Qəşək, ləzzətli. Bilmirəm, mən kişi şey edir. Hədə oradan, nə oldu, nəyə? Tent oradan aparlar. Hədə, tent oradan nədir o göy? Tentdir də, onu götürün də. Maşının arxasında. Orada məndə aşağıda ambarda da var. Təzəsi. Hədə? Sizul bəh. Şey götürür. Maşının arxasında ora batmıyor. Ramin, Zorahta salam, ata. Salam Zorahta. Neyşan, Bakıya da buradan şiddətli salamlar. Vəhşicəsinə, Bakıya. Biraz sürpriz elə. Qubiya da salamlar, Tamirlan, Qubiya da salamlar qardaş. 3 ay burada kalmak değerli mi? 3 ay. 20 ayda olsa burada hem 3 ayda böyle gelir 23 ay. Suriye sevdi. Bırakacaklar lan tavakı böyle. Siz de maşın rüyası oynuyor. Siz de maşın şu oynuyor. Mod dindi.
Ayol ne? Yandırdım. Hacı değilsen var ha orada. Alın bu deli değil bu Pakistan ne bileyim. Zeng sense. Salam doktor salam. O cil cömsünü bilmiyorum. Amal doktor Allah sen de var eylesin. Sen de eziyet çektin. Bu müharibədə döyüşlərdə Allah sənə də var eləsin. Oradan ya axdı üstünə. Oy, mən üstümə töküldü. Biraz ehtiyatla. Orada var da. Salam Emir, salam kardeş. Doktor yer ad seçmeyeceğim, soruşma. Buraya şey, kumbanlıktı, üzgürkan zat, her bir şey, cüzcüsü, kakbalı ucuna. Bunlar da Paşinyan geldi, Armadinle zatıyla burada. Ot diyor. Paşik. Hani zaten. Ömür boyu elə yaşanabilir buralar. Gözəlliyə baxın, gözəlliyə, gözəlliyə. Sifatın sonra sıxat görsünler de ha. Biraz sürpriz elə. Bizim kalın kamız da. Bura bura bura. Bura cüpalamış. Yuxarını çək də sən. Yuxarını qaqa çəkim nə? Bu da bizim burada bayrağımızdır. Türkiyə ilə bizim. Boşda kalan dedim biz gelirik. Bir salam deyək komanda canında. İsti isti. İsti isti. Qağamız yaradır orada. Ayrıca. Ha orada düşüb çəymişəm gözəlliklər komanda. Mənim əqqabımı kimsə fırladı. Doldurma kanalı boğazı yapmasın. Kimle doldurma? O pəteyi atırıb orada. Mənim balım ana, mənim balım. Canlıdasın ha? Hə, canlıdayam. Bu ay dədə yaradıb qaqam. Qaqam yaradıb. Bala bax. Mənim balları mənim yeşikdə. Dedim ki, bu bəri. Hanı? Yandırır bu. Ha, o balı yox, o birisi. O boş idi, ona görə dedim yandırır. O ballar hardadır? Cüretka var dedim hep. Hazır. Kuraldan soruşarsan da. Dey geldi. Kahraman geldi. Sen yüzünü bağla, sen videolarda görmezsin. Sumqayıt. Buradan Sumqayıta salamlar. Buradan Sumqayıta. Dəhşətli salamlar. Dəhşətli salamlar. Bizi izləyənlərə, hal-hazırda izləyənlərə salamlar. Qubadlılara, stomatologlara. Burada kim ki can qoydu bu müharibə dövründə Allah hamısını var eləsin.
Bitti. Oradan Sumqayıta salamlar. Öpür. Buradan Qazaqa salamlar Dəşatdı. Qazaqa. Dəşatdı. Ara, canlıdır. Deyir de. Buradan Biləsvara salamlar olsun. Allah ye. Kırıl yet da. Buradan Sabirabad'a salamlar. Sonra kim var? Hara salam. Bakı. Hara salam. Buradan Bakıya buz olmaya, Kınamlı'ya salamlar. Kim demedi? Böyle hamur Bakı, Bakı. Buradan başı Talış milletinə salamlar. Agronlu. Qadanalara. Nəzirlərə də. Talışlar oyaqdı, Qarabağın dayaqdı. Hələ. Ha, korona tutmuşam, ha, məndən aral gəlsin. Qaq, ama yo, varımdır, varımdır. Bu videonu siləcəm, bir nəfər görürəm paylaşdı. Paylaşmayın, ürəyim qurban. Ölümü yıxmayın. Paylaşım zat lazımdır öyle, hessa. Ha, ha, burada varım deyim maska. Ha, burada maska zat, nədir qaqa? Bakın da yiyin, sen boş etsin kazan. Daha yiyin. Neyse nefes var lan? 74 İstanbul'a. Her zaman tutmasın. Durun öbür asma arasında. Göz ayı tutmasın. Bayrağa bak, kurban alarım. Her şey vatan. Her şey. Ha? Basıp alıyor şu adayı. Ha, Rauf dur burda içeride. Kapın bağlayıp nətərdə oturur. Adını da yazın maşının üstüne. Nəqdiləşdirib. Lənkərandan salam var. Lənkərandan. Aso bu. Lənkərandan salam var. Bak yazın bu. Lənkərandan. Sağ olun, çok sağ olun. Allah sizden razı olsun. Ya Bakıdan o kadar. Bakıdan var, Bakıdan. Hamı hep 90. Bakıdan hamı salam deyirəm, Bakıdan. Bu zonadan en əsasda. Hamısı canımız ciğerimizdir. Allah sizleri qorusun. Cənnət tanıyan, tanımayan hamıya salamlar. Öpürük. Ceyran da xod deyib la. Yemək gətirməyə gedir, hə? Çörəyə gedir. Oduna. Gözlə mən də tullanım gedir. Burası çıxanda deyin, çıxır, indi çıxır. Ya, hava geçsin, kısın maşın. Ha, maşın kısın çıxıram. Lənkəran, girdəni, girdəni. Ha, yer var orada, yoxsa? Ha, tut bunu bir dənə belə, bir 2, 4, 5. Yaxşı. Bəs yolçulu qara dairəs. 75 nəfər. Hara gedirik indi inşallah? Şaya. Hər birinizə salam olsun qardaşlar, öpürəm sizə. Sağ ol qardaşım, var ol, Allah sağını sağ eləsin. Gizir Əlizadə. Nonlar altın döyündən ürəyi. Hamısınlar. Hamısınlar. Arada yox. Arada yox. Arada
Qoca, səfərbərliyin ürəyi. Hani görünmür ama. Görünmürsən? Hə, de burada. Cennet geldi, cennet geldi. Sumqayıtın döyündən ürəyi. Baba, bu ayakkabıdır. Bak bu. Ayakkabı bu ayakkabılar. Qarabağın alınan elə bir torpağı yoxdur ki, ora dəymə. Hadi, hadi. Aftoş. Baba, ben BMW'si olan oğlanlardan gəlir. Hadi. Var BMW'si olan oğlanlardan gəlsin bu yolları. Çetdi. Qaqam komandir desin, hara salam desin, de görüm komandir. Buradan Ağzabədiyə salamlar deyirəm. Nə bilim, bütün Ağzabədinin, Azərbaycanın bütün rayonlarına salam. Öpürəm səni, öpürəm. Xüsusiyyətlə, bax bu dağlarda, nə bilim, dərələrdə çəkən, əziyyət çəkən qardaşlara salam. Allah sağ olun. Sağ ol, sağ ol qardaş. Burada hamı ürəkdir, hamı qardaşdır. İndi mənə bax, mən hara çıxıram?